Selam. Selam Selam. Merve. Selam Şafak. Heydar Aliyev'in Anım Bir Bahs'e olunmuş online tedbirimize hoş geldiniz. Dekabrın 12'si halkımızın ümummilli lideri Ulu Önder Heydar Aliyev'in Anım Günü. Dünya tarihi sübut etmiştir ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi və müdrikliyi mənsub olduğu xalqın onun yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin özünə məxsus yeri vardır. İndi isə şagirdlərimizi eşidək. Var. Heydər Əlirizaoğlu Əliyev 1923-cü ildə mayın 10-da Naxçıvan şəhərində anadan olmuşdur. Bunlar 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Respublikası Sənaye Universitetinin memarlıq fakültəsinə qəbul olunmuşdur. Məmmədova Fatimə 1993-cü il oktyabrın 3-də Ümumxalq səsvermesi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. Ləman Heydər Əliyevin Azərbaycan rəhbərliyinə qayıdışı ilə ölkənin ictimai, siyasi, sosial, iqtisadi, elmi, mədəni həyatında beynəlxalq əlaqələrində dönüş yarandı. Şükürova Zəhra. Heydər Əliyevin prezidentliyi zamanında milli ordu qurucularına ciddi değişiklikler baş verdi. Beyzadəm. 1994-cü ilin meydana ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ilk mərhələ kimi cəbhə xəttində atəşkəs elan edilməsinə nail olundu. Cavid. 1995-ci ilin noyabrında referendum yolu ilə Azərbaycan Respublikasının ümumbəşər demokratik dəyərlərini özündə əks etdirən konstitusiyanın qəbul edilməsi Heydər Əliyevin adı ilə bağlıdır. Kamal Paşa. Konstitusiya Məhkəməsinin fəaliyyətə başlaması Heydər Əliyevin adı ilə bağlıdır. Kərlan. Ulu Öndər Heydər Əliyev 2003-cü ildə dekabrın 12-sində vəfat etmişdir. Allahdan diləyirik. Abdullayeva Xədicə. Heydər Əliyev dekabrın 15-də Bakıda 1-ci fərqli xiyabanda dəfn olunmuşdur. Yaxşı uşaqlar, bununla da tədbirimiz yekunlaşdı. Sağ olun uşaqlar.